Azərbaycanın milli qəhrəmanı, Azərbaycan Silahlı Qüvvələrinin general-mayoru Polad Həşimovun oğlu Davud Həşimov 4 ölkədən 7 universitetdən qəbul alıb. Analoq Azoxvaza istinadən xəbər verir ki, bu barədə Facebook sosial şəbəkəsində Azərbaycan universitetləri səhifəsi məlumat yayıb. Bildirilib ki, o növbəti tədris ilindən etibarən təhsilini universitetlərin reyting sıralamasında top 100-ə daxil olan Amerikanın Purdue Universitetində davam etdirəcək. Qeyd edilib ki, Davudun kompüter sahəsində kompüter mühəndisliyi üzrə təhsil alması generalımızın arzusu olub. Bizi dəstək üçün səhifəni bəyənin, kanala abunə olun.